Əvvəldən bilir ki, yenə çətin oyun gözlədikdə, çünki 3-1 çempionatın 3-1 qalibiyyətimiz var idi. Tunus komandası bizə qarşı bilirik, çox ciddi hazırlaşıb, amma buna baxmayaraq hər iki hissədə komandanın oyunu yaxşı tərəfdən dəyərləndirirəm. Çox sayılı qol imkanlarımız oldu, təsbər olsun, qola çevirə bilmədik. Həm hücum, həm müdafiə komanda çox yaxşı oynadı. Buna baxmayaraq çox sayılı qol epizodların qola çevirməsək də, belə bir futbolda deyim var, bunu yana vurarlar. Məqlub olduq, amma önümüzə baxırıq, növbəti oyunumuz var. Bir gündən olaraq başlayacaq oyunu hazırlaşmağa. 90 komandasında da gələcək oyunu olacaq olaraq. Sağ olun.